Əsası Ulu Öndər Heydər Əliyev tərəfindən qoyulmuş gənclər siyasəti ölkə prezidenti İlham Əliyev tərəfindən uğurla və ardıcılıqla davam etdirilir. Bu sözləri Amyanın prezident akademiki Sahibi Bəyli fevralın 2-sində Azərbaycan Milli Elm Akademiyasında Gənclər Gününə həsr olunmuş akademiyanın elmi gəncliyi, reallıqlar və perspektivlər mövzusunda keçirilən elmi konfransda deyib. Amya rəhbəri qeyd edib ki, Azərbaycanda gənclər siyasəti uğurla inkişaf etdirilir və hər il müxtəlif sahələri təmsil edən gənclərin dövlət əhəmiyyətli vəzifələrə irəli çəkilməsi, onların mükafatlandırılması davamlı şəkil alıb. Akademiya gənclərini 2 fevral Azərbaycan Gəncləri Günü münasibətilə təbrik edən akademik İsa Həbibbəyli, Neft Kimya Prosesləri İnstitutunda çalışan Mehriban Ağıyevanın 2023-cü il gənclər üçün prezident mükafatına layiq görülməsinin qürur verici hadisə olduğunu diqqətə çatdırıb. Prezident İlham Əliyevin daim gənclərə xüsusi önəm verməsinin magistrant və doktorantların təqaüdlərinin hər il artırılmasının nəticəsidir ki, bugün bütün sahələrdə olduğu kimi ölkə elminin də sıralarında gənclərin sayı artmağa doğru gedir. Gənc alimlərimiz dövlətin siyasətini daim dəstəkləməklə magistrant və doktorantların təqaüdlərinin hər il artırılmasına görə ölkə başçısına minnətdarlıqlarını ifadə edirlər. Azərbaycançılıq, milli qürur, vətənpərvərlik duyğularını yüksəkdə tutan akademiyanın gənc alimləri də bu vəhdəti dərindən dərk edir, ölkə reallıqlarını beynəlxalq tədbirlərin yüksək tribunalarından bəyan edir, elmimizi uğurla təmsil edirlər deyə akademik İsa Həbibbəyli vurğulayıb. Amiyada çalışan gənc alimlər üçün akademiya mükafatının təsis edilməsinin qərarı alındığını bildirən akademik İsa Həbibbəyli hər il ilin gənc alimi nominasiyası üzrə xüsusi mükafatın veriləcəyini açıqlayıb. Amiya rəhbəri gənc tədqiqatçılara dəstək naminə Amiyanın Gənc Alim və Mütəxəssislər Şurasının təsisçiliyi ilə ildə 2 dəfə nəşr edilən Gənc Tədqiqatçı jurnalının bu ildən başlayaraq 4 nömrəyə çatdırılacağını, bir nömrəsinin isə ingilis dilində çap ediləcəyini diqqətə çatdırıb. Daha sonra Amiyanın Gənc Alim və Mütəxəssislər Şurasının sədri, kimya üzrə fəlsəfə doktoru Elmir Babayev Amiyanın elmi gəncliyi, uğurlar və vəzifələr mövzusunda məruzə ilə çıxış edib. Tədbirdə digər çıxış edənlər ölkəmizdə gənclərə göstərilən diqqət və qayğıdan Azərbaycan gəncliyinin uğurlarından danışıblar. Tədbirdə həmçinin gənclərin Amiyanın elmi və ictimai həyatında daha fəal iştirak etmələri üçün müvafiq qərarlar qəbul edilib.